Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Salam əleyküm. Mən cənab prezidentə, eyni zamanda Mehriban xanıma müraciət edirəm. 26 yaşındayım. 3-cü qrup hərbiləriyəm. Ailəmdə 2 uşağım var. Yoldaşım şəhid qızı, eyni zamanda məcburi köçkün ailəsindədir. Mən hal-hazırda kirayə yaşayıram. Cənab prezidentin müəyyən etdiyi məlumatları keçirirəm. Mənim məsələdir ki, cənab prezidentin ailə bu müəyyən 2 uşağa baxmaq deyilmə çətinlik çəkdirir. Əlimliyimlə bağlı ağır işlərdə işləyə bilmirəm. Bununla bağlı mən cənab prezidentə səslənirəm, xahiş edirəm. Artıq dərəcədə mən ailə vəziyyətini nəzərə alaraq mənə kömək eləsin. Mən cənab prezidenti çox özləyirəm, yəni humanist adımlar atırıq. Mən cənab prezidentə xahiş edirəm, humanist adımlar mənə başlayacaq, mənə Azərbaycan ömrünün, mən bu Azərbaycan ömrünün mənim çocuğum əlil olduğumu və ailəmin şəhid övladı, eyni zamanda məzun ki, köçkün arasından olduğumu nəzərə alaraq mənə kömək eləsin. Mən cənab prezidentin şəxsi internet sərbəsində bir çox məşq yazılama baxmayaraq, təsvir olsun ki, heç gözü maraqlanma olmadı. Mən buradan cənab prezidentə səslənirəm, sizdən artıq dərəcədə xahiş edirəm, mənim ailə vəziyyətimi